Doğa. Yumurta pendir. Greçka. Sarının katı. Yumurta, pendir, yağ, çörek, çay. Makaron. En sevmediğin yemek hansıdır? Doğa. Yemekle bağlı istekleri müxtəlif olsa da, bağçalarda qidalanma uşaqların hər biri üçün eynidir. Bu qidalar onların sağlam büyümeleri üçün çox vacibdir. Siyahı Nazirlər Kabineti tərəfindən təsdiqlənir. Dövlət standartlarında 3 dəfəlik yemək və gücləndirilmiş nahar nəzərdə tutulur. Müxtəlif yaşlı uşaqlar üçün tövsiyə edilən yeməklərin həcmi bir qədər artırıla bilər. Ancaq bəzən bu qaydaları pozmaq istəyən balacalar da olur. Menyu bize bir aylık təqdim olunur, buğalteriyadan götürülür. Menyular demek olar ki, her gün değişir. Nadir hallarda, bağça qidasına çok geç alışan uşaq olanda, o uşaq da yine aç kalınmır. Müəyyən vaxta kadar ona köməklik göstərilir, peçeniye verilir, çörek verilir qatıqdan. Neyi üstün tutursa valideyn tərəfindən məlumatlandırılır. Ancaq ilin yekununa kadar, ortasına kadar uşaq mütləq qidaya öyrədilir. Yeməklərin gigiyenik hazırlanması isə elə yeməyin özü qədər vacibdir. Vaxtı-vaxtına dezinfeksiyamızı eləyirik. Yeməklərimizi hazırlayanda 15 dəqiqədən bir əllərimizi yuyuruq, əllərimizi əlcəklə işləyirik. Lazım olan bütün ləvazimatlarımızın hamısını vaxtında dezinfeksiya eləyirik, taxtalardan istifadə eləyirik və əlcəklərimizi bir saatdan bir dəyişirik. Yeməklərimizin hazırlanmasında da olanda bizə normalarda nə çəkilərdə, nə uyğundursa da onların hamısını doğruyub, necə lazımdır, tərtib olunduğu kimi menüda hər birini qazanlarımıza tökürük. Səhər yeməyi və meyvə fasiləsindən sonra indi isə qarabaşaqla toyuq qızartması yeyirlər. Eyni zamanda bu yeməyin yanında həm qatıq, kələm salatı və belə içki olaraq alma kompotu var. Gəlin biz də onların dadına baxaq. Nuş olsun uşaqlar. Bəs dietoloqlar az yaşlar üçün hansı qidaları tövsiyə edirlər? Maşallah, sərbəst yeyirlər. Təmiz kərəyağı, pendir, yəni tam taxılı çörəklər verilməlidir. Biz o qədər üsyan edirik ki, çörək olmaz olmaz, amma sanki bunu uşaqlara da verməməyi düşünürlər. Amma doğru çörək kateqoriyası vardır. Doğru çörəyi yeməlidir, çünki onun tərkibindən qida liflərində almış olur və orqanizm bu şəkildə rasional qidalamağı da öyrənmiş olur. Yumurta mütləqdir. Hər gün ya omlet şəklində, ya deyək ki, suda bişmiş şəkildə verilməlidir. Zeytun verilsin mütləq. Yəni, uşaqlarımızı buna öyrədək, tərəvəzlər yeyilə bilər. Az yaşlı uşaqlar üçün sağlam qidaların standartlara uyğun şəkildə hazırlanması isə ən vacib məsələlərdəndir. Məsələn, adi suda qaynatdığımız ət süfrəyə hazır gələnə kimi bir sıra mərhələlərdən keçir və hər bir mərhələdə təhlükəsizlik üçün əməl edilməli qaydalar var. Soyulmuş şəkildə gələn məhsul 0 müsbət 4 dərəcəlik soyucuya yerləşdirilməlidir. Müəssisəyə qəbul olmuş ət məhsulunun yararlılıq müddəti 3 günə qədər. Təkrar donun açılması mərhələsi onun tərkibində qidalıq elementlərin 25% hər dəfəsində, hər donun açma prosesində itirilməsinə, itkisinə səbəb olur. Ətin donun açılmağı qoyulan zaman xüsusi süzgəclərdən istifadə olunmalıdır. Qanlı suları, qanı ətə qarışmasın deyə və onu çirkləndirməsin deyə bu belə deyək də, üsullardan istifadə olunmalıdır. Məktəbə qədər təhsil müəssisələrinin əməkdaşları üçün qida təhlükəsizliyi ilə bağlı təşkil edilən təlimlər də bu baxımdan xüsusi əhəmiyyət daşıyır. Yeməklərin hazırlanma qaydaları ilə yanaşı, istifadə olunacaq ərzaqların saxlanması emalı öyrədilir. Odur ki, gələcəyimizi sağlam məllərə etibar etmək üçün uşaqların sağlam qidalanması təmin olunmalıdır. Əşən Cümşudova, Nicat Qasımov, Çingiz Gəniyev, Ruslan Mövlud, ASTV Xəbər.